Və niyə məhz məmurların adı çəkilir? Məmurlar, əziz dostlar, dəyərli tamaşaçılar, çox xahiş edirəm. Mən baxıram, siz yazın bu verilişi, daha doğrusu bu mövzunu da yekunlaşdırıram. Bu mövzunu da yekunlaşdırıram, ondan sonra suallar, siz yazın, suallarınızı yazın. Çox maraqlı bir mövzu var, dostlar. Demək, burada niyə bu şəxslərin adı hallanır? Keçmiş məmurların 5 millik söyüş əməliyyatı, xaricdəki blogerlər yazıblar ki, ifşa olundu, Alman polis işə qarışdı. Belə bir Baku Post bir mövzu paylaşıbdı. Və burada, dostlar, hansı bir Surxan Latifovdan söhbət gedir, Əfqan Muxtarlığının adı çəkilir, Tural Sadıqlığının adı çəkilir və burada demək bir məqam var, məqam var, dostlar. Sayt yazır, Baku Post yazıb, mən Baku Postdan oxuyuram bunu. Əfqan Muxtarlığı yazıb ki, Azərbaycan hakimiyyəti Avropada olan bəzi blogerlərin şantaj yolu ilə məmurlardan pul aldıqları barədə sübutlar Almaniya və digər ölkələrə prokurorluğuna təqdim edib. Hətta deyilənə görə bir bloger şantaj yolu ilə 270 min avro alıb. Əlimdə konkret sənədlər olmadığı üçün ad çəkə bilmirəm, amma Almaniya prokurorluğuna göndərilən sorğuma cavab gələn kimi dərd edəcəm. Bax, şantaj etmək yalnız səhv deyil, həm də cinayətdir. Xüsusən Avropada bunu bağışlamırlar. Beləliklə, söhüş müxalifətinin parlaq nümayəndəsi olan Tural Sadıqlının hakimiyyəti tənqid etməklə bağlı mövqeyini birdən-birə 180 dərəcə dəyişməsinin səbəbi bəlli olur. Görünür, o, Almaniya polisinin apardığı araşdırmadan məlumatlı olub, başa düşüb ki, ifşa olunacaq və Azərbaycana deportasiya ediləcək. Bu qorxu onun səhvlərini etiraf etməyə, etirazı öz dilimizdə, öz hakimiyyət nümayəndəmizə etməliyəm deməyə məcbur edib. Məsələdə diqqət çəkən digər vacib məqam isə vaxt ilə Azərbaycanda yüksək vəzifə tutan bəzi məmurların xaricdəki söhüş müxalifəti ilə əlaqələri, onlara müəyyən siyasi sifariş, bunun qarşılığında isə küllü miqdarda pul vermələridir. Bunu artıq xaricdəki bloger müxalifətçilər də gizlətmir. Əfqan Muxtarlığının sosial şəbəkədə yazdıqları bunun sübutudur. Sual verirəm, sən Tural Avropada hansı Azərbaycan məmuru ilə görüşüb, dərdləşirsən, kimdir o məmur? Nə danışırsınız? Müxalifətçi özü də Əliyevi sərt şəkildə tənqid və təhqir edən birini nə əcəb Azərbaycan məmuru qəbul edir, nəyi müqabilində? Əlbəttə, bu məmurların kimliyi hələlik bəlli deyil. Bir neçə ilə əvvəl məmurların söhüş müxalifəti ilə əməkdaşlığı, onlara informasiya və pul ötürmələri barədə xəbər gündəmə gələndə daha çox Prezident Administrasiyasının keçmiş rəhbəri Ramiz Mehdiyev, sabiq baş prokuror Eldar Həsənov və ləğv olunan MTN-in rəhbəri Eldar Mahmudovun adları hallanırdı. İndiki halda blogerlərə xəbər və pul ötürən məmur adları çəkənlərdən biri və ya başqa bir məmurdur. Yəqin ki, bu da gec-tez bəlli olacaq. Önəmli olan isə sözdə hakimiyyəti, əslində isə ölkəni, dövləti, xalqı hədəf alan, şər böhtan atan, işi peşəsi, yalan danışma və söhüş söymək olan blogerlər bir-birini ifşa etməyə başlayabilər. Görünən odur ki, ortaya çox ilginc faktlar çıxacaq. O zaman az sayılı tərəfdarlarda bu blogerlərin həqiqi siması da bələd olacaqlar. Söhüş müxalifəti səhnədən sürüşəcək deyə yazıb. Daha sonra, əziz dostlar, bax, burada sayt şəkilləri verib Eldar Həsənov, Ramiz Mehdiyev, Əli Həsənov, Eldar Mahmudov və bu nəyə işarədir, əziz dostlar? Yəni, bunların niyə adları gəlir gündəmə? İnformasiya ötürülən
mövzu ilə bağlı bunlar şübhəli şəxs qismində bilərəkdən təqdim olunur, həqiqi günahları var, yoxsa öz fəaliyyətdir. Mən elə deyər ki, dostlar, çox ciddi proseslər gedir. Nə baş verəcək? Həbslər olacaqmı, olmayacaqmı? Kimlər daha çox hədəfdədir? Hər halda sizlər fikirlərinizi yazın. Mən yenidən mövzuya qayıdacağam. Görək, əziz izləyicilərimiz nə yazıb.